Bir sevgi verilişinin bu dəfəki qonağının danışdıqlarını eşitdikdə təəccübünüzü gizlədə bilməyəcəksiniz. O necə oldu? Oyunu Pərviz Musayev şərh edirdi. Üçüncü penaltı olandı. İki maralı Neftçinin vaxtı qapısı, üç penaltı təyin olub yoxsa yox. Bilən varsa zəhmət olmasa mənə desin, bir oyunda nə vaxtı Neftçinin qapısında üç penaltı təyin olunmuşdu ya yox? Ağqaralı tərəfdar Neftçi tarixi haqqında çox az bilinən maraqlı məqamları ön plana çıxartdı. SSR tarixində cəmi 3 dənə futbolçu var ki, onlar 2-ci divizyonda oynaya-oynaya SSR millisini dəvət alıblar. Neftçi azarkeşi olaraq dünyaya gözlərini açan Məmməd İmanovla Ağqara tarixin səhifələrini birlikdə vərəqləyəcəyik. Şüstürnyan yani Simiqlaz bir yerdə oynayırlar CSKA Moskvada və Simiqlazın hərbi xidməti bitəndən sonra ona təklif edirlər Qalginan CSKA-da. Bir sevgi verilişinin yeni buraxılışını 25 sentyabr saat 13:45-dən etibarən Neftçi TV-də izləyə bilərsiniz.